Düşmənin bölmələrini həyəcan və qorxuya salmaq üçün harobdan hücumlar edirik və hücumu ləğv etməklə düşmənin bölmələri, düşmənin heyətləri dəfələrlə öz texnikasına, zirehli texnikasına, silahını və mövqeyini qoyaraq ərazini tərk etmişlər. Və bununla da bizim xüsusi təyinatlarımız və piyada quru qoşunlarımızın hərəkətinə yol açmışdır. Təxmini gün yarıma qədər gedən döyüşdə biz qələbə qazandıq və düşmən itki verərək silah, sursat, nəqliyyat vasitələrini qoyaraq həmin yeri tərk eləməyə başladı.